Salam dəyərli izləyicilər, əziz kanalımızın abunəçiləri, hər birinizə xoş gəltdiyik. Bu günləri Yeni Yasamalda 1 otaqdan 2 otağa düzəlmə bir mənzili sizlərə çəkib təqdim edəcəm. Mənzilimiz e, Yeni Yasamalda 77 nömrəli avtobusun son dayanacağında yerləşir. 19 mərtəbəli, yeni tikili, qazlı, küpçəli binanın 4-cü mərtəbəsindədir. Hal-hazırda gördüyünüz kimi mənzilin qonaq otağı hissəsindədir. kifayət qədər genişdir. Təmirli, orta təmirli mənzildir. Məzədd olan əşyalar da qiymətə daxildir. Mənzilin qiyməti haqqında videonun sonunda məlumat verəcəm. Xahiş olunur videonu sona qədər izləyin. Gördüyünüz kimi mənzilin giriş qapısı, girişdə sağda sanitar qovşaqları, burada mənzilin qonaq otağı, yataq otağımız burada yerləşir və mənzilin mətbəxi isə burada yerləşir. Yataq otağından isə eyvana çıxışımız da mövcuddur. 61 kvadrat məmi sahədən ibarətdir. Bir otaqdan iki otağa düzəlmişdir. Sənədləri qaydasındadır. Kupcası çıxarışı əldədir. Mənzilə daxil olduqda sağda e, saata qovşağımız burada yerləşir. Lazım olan bütün aksessuarlarla təmin olunmuşdur. Qeyd etdim kimi orta təmirli bir mənzildir. Burada mənzilin xol hissəsi yerləşir. Sistemimiz kombidir. Otaqlarda və dəhliz hissədə kombi batareyalarımızda quraşdırılmış şəkildədir. Məzilin mətbəx hissəsi burada yerləşir, mətbəx mebelimizdə quraşdırılmış şəkildədir. Burada məzilin yataq otağı hissəsi yerləşir. kifayət qədər genişdir. Yəni istənilən yataq otağı mebelləri bura rahatlıqla yerləşir. Bu tərəfdən də göstərim. Gördüyünüz kimi geniş bir mənzildir, işıqlı mənzildir, gün düşən mənzildir. Burada məzilin balkon, eyvan hissəsi yerləşir. Burada da Gördüyünüz kimi, saxlan e, zolaqlarımız da vardır. Kombi aparatı da burada quraşdırılıb. Qaz sayğacımız da həmçinin. Qarşısa açıqdır, gündüşən mənzildir. Orada 3-8 nömrəli məktəb yerləşir. İnfrastrukturla zəngin ərazidir. İstənilən i yaşa obyektləri e, binanın yaxınlığında mövcuddur. Mənzilin balkon istisisi ilə də tanış olduq. Qazlı qüpçalı binadır liftləri sürətlidir, həyəti var, geniş həyəti var, binanın yeraltı qarajı da mövcuddur. Mənzil Yeni Yasamalda 77 nömrəli avtobusun son dayanacağında yerləşir. Binadan dayanacağa 2-3 dəqiqəlik piyada məsafəsi vardır. 19 mərtəbəli binanın 4-cü mərtəbəsində yerləşir, 61 kvadrat ümumi sahədən ibarətdir. Məzilin qiyməti başlanğıc olaraq 113 min manat təşkil edir, real alıcıya Sözəndirim nəzərdə tutulmuşdur. Mənzil haqqında bu qədər. Növbəti çəkilişlərdə görüşənədək.